Sosyal şəbəkələrdə dövlət yol polisinin əməkdaşları tərəfindən Bakıya sərnişin daşımağa cəhd edən təcili tibbi yardım maşını saxlanılıb. İqaz oxu aza istinadən xəbər verir ki, kadrlarda təcili tibbi yardım maşınının içində sürücüdən əlavə ən azı 4 nəfərin olduğunu görmək olar. Yeri gəlmişkən, sürücü polis əməkdaşlarının haqlı suallarına cavab verə bilməyib. İlk növbədə bəhanə gətirmək istəyən həmin şəxs sonra polisin əmrinə tabe olub. Qeyd edək ki, təcili tibbi yardım maşınında olanlar avtomobili tərk ediblər.